aşılanan uzun. Çünki mən dikarqanın üçündən götürək həstəsiyəm, yaxıram, heç bir tədbirdə, aslında masalıq olmayacağım dikarqanın. Heç bir tədbirdə, heç bir yerdə iştirak edir, evladımı tanıdıra bilmirəm. Çox sağ olun ki, siz unutmadınız bizi, siz mənə təklif edədiniz, mənim oğlum hiç olandınız. Allah siz razı olsun, Allah sizə kömək olsun. Mənim evladım, iki evlad qoydu getdi, iki yazgər qoydu getdi, iki gözdağı qoydu getdi mənə. 5 yaşında qızı. Ata deməkdən, həkimlərdə qalmışam, əsr qalmışam, hər gün atasını istəyir, hər gün atasını çağırır. Başa salıb, demək olmur, başa salıb, bilmirəm ki, ata haradadır, hər gün gözlüyür, gələcək, hər gün şəkillər, gülür şəkillər, gülür, ortada oturur, atasını gözlüyür. Allah o qədər gözəl bəxt versin onlara ki, otalarının ruhu şad olsun. Hər gün Allah'a yalvarırdım ki, bir cidir evladım yuxuma girsin. Amma açılı verməliyətin, axıra qədər yanımda oldu. Axıra qədər yanımda oldu. Narkozla mənə aydıncın yanımda oldu. İki ildə bir cədə belə görmüşəm, başqa gün görmüşəm. Bəli, ruhlar o vaxtda insanın yaxınlaşır, yuxusuna girir ki, narahat olanlar.